Salam millət, hər vaxtınız xeyir olsun. Necəsiz? Yaxşılıqdır uşaqlar. Başlayaq biz videomuzu çəkməyə. Bu günlərdə trade eləyəcəyik. Deməli bizdə nə qədər balans var? 994 dollar. Hal-hazırda əməliyyat açılıb, dostlar orderlə açılıb. Bugünkü videoda orderlər haqqında deyəcəm sizə. Orderlər rahat qoymaq və gedib işimizlə məşğul olmaq, hansı ki bütün gün qrafikin qabağında gözləyib hansısa bir əməliyyata girməmək üçün və bir iki dənə də mövzu göstərəcəm sizə necə daha effektiv trade eləmək olar dostlar. Əlbəttə ki bu bizdə videodur, YouTube videosudur. Burada biz tez bazar göstəririk. Yəni uzun video olanda onu yükləmək, paylaşmaq, montaj eləmək vaxt yoxdur. Ona görə də uşaqlar nə var odur, su. Keçək görək biz necə trade eləyəcəyik dostlar. Deməli uşaqlar, həmən bu broker və Forex broker linkləri hamısı aşağıda Instagramda yazırıq, məlumat alırıq, necə lazımdır, nətər lazımdır. Uzun, məlumatlı videolar istəyirsinizsə dostlar, zəhmət olmasa akademiyaya abunə ola bilərsiniz. Abunə olan hər kəsi təşəkkür edirəm, çünki dostlar dəstək olursunuz, var olasınız. Su. Getdik. Deməli belə. Keçək biz monitora görə bizdə monitorda nə var, nə yox. Aha, burada görürsünüz bizdə artıq hazır order var və hazır order açılıb. Hazır order nədir? Görürsünüzmü? Qoyursunuz burada və həmən order gəlib çatanda özü avtomatik açılır. Gedib işinizlə, gücünüzlə məşğul olanda həmən order burada öz işini görür, açılır, bağlanır, sizin plusunuzu verir. Bunlar sadəcə məndə uzun müddətli dostlar. Yəni görürsünüz burada 5 dəqiqəlik şamlarda məndə 15 dəqiqəlik əməliyyat açılıb 3 şam müddətinə. 3 şam müddətinə əməliyyat açılıb. Şamlar ilə işləmək dostlar yenə də akademiyaya gələ bilərsiniz. Burada bizdə əməliyyatlar var artıq. Keçək biz indiki zamanda trade eləməyə. Bütün inboxum doludur Instagramda. Məlum videolar niyə gəlmir? Videolar niyə gəlmir? Timbolidə Olimp videoları istəyirlər. Çünki dostlar bu platforma hal-hazırda həm də öz dizaynını da dəyişdi. Tam olaraq çox məncə ideal və qəşəng görünür. Əladır. Xoşuma gəldi uşaqlar. Görək biz nə edirik? Europe Composite indeksdə bir şey görmürəm. Asia Composite indeksə baxaq. Burada necədir vəziyyət? Aha, burada belə bir tendensiyamız olub. Gəlin burada biz dəqiqəmizi aşağı salaq. Təbii ki, video çəkdiyimiz üçün gecikdik. Nəysə. 50 dollar həcmində yuxarı əməliyyat açaq dostlar, nəyə görə? Çünki dostlar biz burada nə görə bilərik? Biz yuxarı əməliyyat açdıq, nəyə görə açdıq? Hal-hazırda göstərmək istəyirəm sizə. Götürək burada Urvin Fibonacci. Fibonacci sahələrini çəkək biz buralara. Görək bizdə qiymət haralarda gedir. Biz görürük ki dostlar 0.5 sahələrinə gəlmişik, böyük bir tendensiyanı aşağı yardıqdan sonra bizdə imbalans olmalıdır, qiymət geri qayıtmalıdır, yəni hardasa 0.7 sahələrinə gəlib çıxmalıdır ki ondan sonra trend davam eləsin. Yəni dostlar, əgər böyük bir kütlə satıbsa, həmən o uzun şam, boşluq olan şam doldurulmalıdır. Yəni bazar imbalansda gedir, bazar birbaşa götürüb gedə bilməz başını yəni. Bazar əgər getdisə, korreksiyası olmalıdır. Getdisə, korreksiyası olmalıdır. Fibonacci sahələri haqqında Fibonacci. Girin YouTube-da. Yazın, baxın, örgənin uşaqlar. Mən həmişə sizə deyirəm ki, girin, filan yerdən örgənin, girin, filan yerdən örgənin. Ancaq gəlib bizim kanalda oturmaq və ancaq bizim videolardan yararlanmaq lazım deyil. Nə qədər çox siz araşdırsaz, o qədər çox bilginiz olacaq. So, buradan biz əməliyyatımızı açdıq. Görək bizdə necə olacaq? Hal-hazırda biz görürük ki, 0.5 sahələrinə gəlir. 0.5 sahələrində Forex-də trade eləyən dostlarımız, videolarımız gələcək. Sadəcə Forex-ə video çəkmək bunun kimi asan deyil. Orada ümumiyyətlə mən hələ fikirləşirəm ki, mən necə, mən orada ancaq gərək sizə əməliyyatları göstərəm. Elə əməliyyat olur ki, bir ay gedir. Deməli dostlar, keçdik biz hal-hazırda açıq əməliyyatımıza. Crypto Composite indeksdə bizdə bayaqları 15 dəqiqəlik əməliyyat açılmışdı və həmən əməliyyatı görə bilərik ki, bizdə hal-hazırda plusdur. Görürsünüz, özü açılıb, yəni mən açmamışam bu əməliyyatı. Burada sadəcə order qoymuşam, qiyməti yazıram, hara çatanda, məsəl üçün burada da faizi yazırsınız, mənim videom var, YouTube-da bu barədə. Deməli dostlar, burada görə bilərsiniz, Asia Composite Index bizdə plusla bağlandı, hal-hazırda bizdə əməliyyat var, Crypto Composite-də, hansı ki hazır orderla açılmışdı. Keçək biz Asia Composite-da və görək burada necə hərəkət davam edir. Burada 0.5-lərə biz getdik, artıq gəldik 0.2-lərə, buradan gəlin belə eləyək. 2 dəqiqə yuxarı əməliyyat açaq. Çünki dostlar düşünürəm ki, belə bir düşüşdən sonra hələ yenə də uşaqlar yuxarı gedişat olacaq. Bundan qabaqki əməliyyatımız da bizdə long idi. Longumuzu açdıq, sonra yenidən qiymət düşdü. Hal-hazırda təzədən long alırıq. Yəni burdan yuxarı əməliyyat açırıq ki, 0.7 sahələrinə gəlsin. Olimpdə burada nə səbəb? Burada uşaqlar 0.78 sahəsi olmalıdır. O sahəni nədənsə 0.618-i göstərir. O sahəni burada göstərmir. O sahə dostlar, baxın, burada aşağıda
0.236 sahəsi ilə 0.78 sahəsi eyni paraleldir. Biri sadəcə tam dibə çatmamış ondan qabaqki sahə, o birisində isə tam yuxarı çatmamış ondan qabaqki sahə. Və mən gözləyirəm ki, həmən sahəyə dəyəndən sonra Asiya Komposit indeksdə qəşəng bir korreksiya olacaq aşağı. Sadəcə ora çatmadığı üçün mən düşünürəm ki, imbalans olmalıdır. Çünki burada order bloklar saxlanılıb. Çünki dostlar görürsünüzmü? Şam getdi, sonra qayıtdı, korreksiya verdi deyəndə. Ondan sonra hansı tərəfə getdi? Həmən o dayanan 3 dənə şam. 1, 2, 3. Buralarda göstərərik onu. Nə tər olur? Həmən onların arasında olan həmən o boşluq var. O order blok sayılır. Order blokları siz bazarda görə bilərsiniz. Bu haqda mən tam olaraq videolar çəkəcəm, paylaşacağım, bizim təlimdə olan uşaqlar üçün göstərəcəm. Burada da sizə deyirəm, order block, o sahə, həmən o sahəni mütləq və mütləq böyük smart money konseptində olan banklar, korporasiyalar, onlar özləri bilə-bilə həmən o izi orada saxlayır ki, ora qayıtsınlar. Ora qayıdırlar, bir də görürsünüz ki, gedir, bir dənə iğnə atdı, gördünüz, ya da ki, aşağı getdi, iğnə atdı. Aydın oldu mu sizə? Yəni, bu order block imbalans olmalıdır. Bazar balanssız işləyə bilməz. Balans olmalıdır. Balans nədir? Burada 0.5 sahələri orta qiymət sayılır. Spravidlivaya cena deyirlər buna rus dilində. Yəni, normal qiymət. Yəni, normal qiymət. Buradan artıq başlayırlar. Ya almağa, ya satmağa. Artıq orada sizin seçimdən asılıdır. Siz long pozisiyalar açırsınız, yoxsa short pozisiyalar açırsınız. Crypto Composite indeksə baxaq. Görürsünüzmü, bizdə hal-hazırda 4 dəqiqə qalıb. Hazır bizim orderimiz açıldığı üçün order açılıb. Yuxarıda da dostlar, həmən söhbətdir. Yuxarıda da görürsünüzmü, qırmızı xətt orderdir. Əgər qiymət gedib ora hop dəysə, o saat order açılacaq və mənim əməliyyatım aktivləşəcək. Mən gəssəm də, işləsəm də, hardasa başım qarışıq olsa da, yatsam belə, həmən əməliyyat açılacaq və səhər mən duranda görəcəm ki, mənim balansıma 95 dollar pul gəlib. Nəyə görə? Çünki 50 dollar mən ora yatırım eləmişəm, üstünə 45 ya da ki 44 dollar gəlir gəlib. Asandır mı? Bir asandır. Heç nə asand deyil. Mən keçən dəfəki videoda dedim, tradingə gəlməyin. Əgər gəlirsinizsə, bu zibilin içində eşələnməyi bacarmalısınız uşaqlar. Yəni, deyim sizə biləsiniz. 0.341 Asiya Komposit indeksə yenidə gedirik. Görürsünüzmü, gedirlər həmən sahəyə. Əslində, məsəl üçün siz əgər uzun vadəli əməliyyat açan adamsızsa, qoyun 0.5-dən, sonra 0.6-dan, 0.6-dan deməzdim 0.7 sahələrindən, məsəl üçün, satış əmri qoya bilərsiniz. Çünki qiymət çox yuxarı getdisə, deməli bunun aşağı korreksiyası var. Keçək biz başqa görək nə tapırıq. Hal-hazırda bizdə 1079-dur balans. Bu da bağlanandan sonra 44 dollar da oradan gələcək. Euro-dollara baxaq. Bəzilər orada deyə bilər ki, məndə 15 saniyəli time frame-də analiz eləyir falan. Dostlar, qrafiklər fraktalnidir. Luboy yerdə, luboy qrafik eyni işləyir, eyni gedir. Balaca time frame-də nə bilim, çox qırılma olur, böyükdə olmur, nə bilim, nə hamısı boş şeydir, fraktal işləyir. Gedin örgənin gələrsiz. Bir dəqiqəyə baxaq. Sadəcə biz böyük time frame-ə baxırıq ki, daha böyük obrazı görək ki, məsələn, day 1 bu günləri day 1-ə girmişik, məsələn, day 1 şam qırmızıdır. Bu gün görürük ki, bizim traderların əhvalı shortdur. Sonra orada biz axtarırıq artıq short əməliyyatları. Görək burada necədir vəziyyət, euro dollarda bu boyda qapdan sonra, qap bilirsiniz nədir uşaqlar, məsəl üçün həftə bağlandı, orada açılanda bir də görsən, ya yuxarıda açılır, ya aşağıda açılır, ortada olan məsafə qap sayılır, yəsli işte o bilmirdinsə, təzə nəsə öyrəndin. Outcut-da nə var? Valyutalar eşşəyi ölüb qaldıranı yoxdur. Kripto Komposit, uşu burada görsən, hazır hamısını saxlamaq olur. Burada mükəmməl bir plus. Gəlin bu 0.5-dən bir dənə short girək, millət. Nəyə görə? Çünki 0.5 sahələri bizdə korreksiyonlu sahələr sayılır. 0.5 sahələrinə gəldikdə Urvini, Fibonacci, 0.5 sahələrinə gəldikdə bayaq dediyim söhbətdir. Spravidlivaya cena. Yəni, burdan adamlar, dapuşsin, baxın, short düşüb. Düzdürmü? Buradan ekranda siz görürsünüz. Qiymət düşüb və bunun sonuncu dayandığı yerdən mən Fibonacci-ni çəkirəm. 1 nöqtəsindən 0 nöqtəsinə kimi çəkdikdə biz görürük ki, buranın 0.5 sahələri bizdə Spravidlivaya cena, orta qiymət təbəqəsinə gəlir. Əgər bu, buralarda olanda bayaqdan mən alıram, görürsünüzmü? Alıram, long, açıram, plus. Bu gəldi 0.5-ə dəydisə, mən artıq başlayacağım əməliyyatlarımı shorta çevirməyə. Çünki dostlar, artıq gəldi biz korreksiya verdik.
Nöliyyətli sahələri isə mənim ikinci sahəmdə, hansı ki burada Martin Gale-dan istifadə edəcəm. Mənim bu əməliyyatım minusla bağlanarsa, mən sadəcə götürəcəm, vuracam 2-yə və yaxud da ki 3-ə, 7 sahəsindən təzədən açacam və gəlirimi götürəcəm. Yəni belə bəsit və sadə. Amma rahatdırmı? Rahat deyil. Təcrübə lazımdır. 2 gün tradingə gəlib orada mənə yazmayın ki, məndə niyə alınmır? Qardaş, məndən artıq oğlansan sən. 9 ildir buradayam. 11 min dollar minusum olub mənim keçən həftə Forex-də. Gələ bax. Yaşıl rəngdə sizə bu boyda şeylər göstərən adamların çox da dalına düşməyin, qardaş. Bura. Sənin həyatı cəhənnəmə çevirə bilər. Bura sənin həyatı cənnətə də çevirə bilər. Ancaq o bu pul qazandı, nə bilim, 2000 dollar pul qaldırdı, 200 dollar pul qaldırdı. Bəs bunun minusları var, o fikirləşmirsən sən. Bunun minusları da var. Millət, 5 dəfə fikirləşin. 6 dəfə fikirləşin, 10 dəfə fikirləşin. Bura gəlməmişdən qabaq. Hal-hazırda depozitimizə 20% elədik. Yəni 20% depozitimizə elədik. Və qazancımız oldu bizim bu günləri, bax, buradan ta bura kimi. Gördünüzmü? Bizim burada hazır əməliyyatımız da var idi, orderimiz var idi. Yenə də orderimiz orada dayanır, hansı ki burada görə bilərsiniz. Asia Composite Index, görürsünüz, burada da var. Buradan açıldı və plusla çıxdıq biz əməliyyatdan. Bugünkü qazancımız bizim 216 dollar, hansı ki ekvivalentdə, faiz ekvivalentində bizdə burada göstərir. 216 dollar bizə nə qədər eləyir? 21.6%. Bu isə çox mükəmməl bir gəlirdir, hansı ki siz investisiya olaraq qazanmaq istəyirsiniz. Bu faizi sizə heç illik səhəmlər belə vermir. Çox nadir hallarda olar ki, illik 20% səhəm sizə stabil gəlir gətirsin. Yəni illik 20% o səhəm qalxır. Banklardan vəbşid ümumiyyətlə danışmıram. Bilikli, fərasətli olmaq lazımdır, öyrənmək lazımdır. Trading bildiyin yəni çətindir. Bu qaqaş, tradingdə pul qazanmaq sənin üçün çox asan bir şey kimi gəlməsin. Bu çox ağır bir yoldur gəlib buralara çıxmaq üçün. Mənə bəzən deyirlər, niyə əsəbisən? Niyə görə birdən bir əsəbləşdin? Sən gəl bu işlə məşğul ol, görüm sən normal bir adam kimi qalacaqsan? Mümkün deyil. Yəni sən əgər tradingə gəlmə sənsə qardaş, sənin əsəbi günlərində olacaq, sənin stresli günlərində olacaq, infarkt belə ola bilərsən. Mən sənə indidən deyim ki, sən biləsən, sən elə bilmə, bura xoşdur, bura möhkəm uşaqlar lazım. Burada elə belə əmələ gələn şey deyil. Ay binar qumardır, ay forex nə bilim yaxşıdır. Boş belə söhbət eləyən adamları qardaş, sənə bu söhbəti eləyən adam bilsən kimdir? Forexdə nəsə eləmək istəyib, nəsə satmaq istəyən adam. Valla deyirəm, forexdə mən daha çox pul itirdim. Çünki qardaş, olur da, mən 20 min qazanıramsa, 11 min itirəndə mən niyə görə pis olmalıyam ki? Düzdür, adama təsir eləyir. Amma mən bunu sizdən gizlətmirəm. Mən o bloggerlərdən deyiləm sizə ancaq. Buna bax 10 min. Buna bax 9 min, buna bax 5 min. A qardaş, mənim başım çıxmır. 9 ildir, 8 ildir. Mən demirəm bunu. Girin prosto Instagrama, YouTube-a baxın, görün mən neçə ildir buradayam. Zülüm çəkirəm mən. Bu çox da belə sizə belə rahat bir şey kimi gəlməsin. Mən əvvəl bunları çox demirdim. Mən deyirdim ki, yatırım məsləhəti deyil ha. İndi görürəm ki, yox, açıblar, töküblər. Milyon dənə akademiya açıb, hərrəsi bir yanında bir dənə akademiya açıb. And olsun Allaha da başa çıxmaya, insanları nətər soxurlar ora. Ala gəl pul qazanacaqsan, ala gəl rahatdır, ala gəl. Elə dur, rahat zat deyil. Sən milyon faiz əlində olan pulu itirəcəksən. Əgər birinci dəfə sən bura yatırım eləyirsənsə, qardaş, o pul sənin deyil. İkinci dəfə də sənin deyil. Üçüncü dəfə də sənin deyil. Sənin olacaq gün sənin təcrübündən asılıdır. Məzələnirsiniz, görün kimə qarşı çıxmışsınız siz. Gör biz kimin əlindən pul almaq istəyirik. BlackRock, Microsoft strateji, Microsoftun özü, nə bilim, AMD olsun və yaxud da ki, Xiaomi olsun. Sən kimin əlindən pul almaq istəyirsən? Bu şirkətlərin, məzələnirsən sən. Sən bunların əlindən pul almaq üçün, sən gərək onlardan da ağıllı olasan. Aydın olur sənə, sən bunların əlindən pul almaq istəyirsən. Və bu o qədər asan deyil. Ancaq məqsəd varsa uğur qaçılmazdır. Sizə əvəzdə salmaq istəmirəm. Mən sizə hər şeyin real olduğunu deyirəm uşaqlar. Oldu dostlar, hamınız uğur və nailiyyətlər. Nə sualınız varsa, nə istəyiniz varsa dostlar, Instagrama yazırıq və fikir bildiririk. Instagramda direktə birbaşa yaza bilərsiniz. Hamısını aşağıda saxlamışam. Telegramda da bizi izləməyi unutmayın. Çünki Telegramda mən arada paylaşım eləyirəm, hansı ki sizə faydalı ola bilər. Hamınız uğur və nailiyyətlər və bolca keş. Hələlik.